xalq artisti, dirijor Yalçın Adgözəlovun profilidir. Mən yəqin ki, gələ musiqiçi olaydım. Neçə dəfə salona girib təhqir edirdilər. Bu nədir çalırsan? Mən bir dəqiqə də düşünmədim ki, mən Azərbaycanı tərk edə bilmərim. Atam demişdi ki, mütləq Qarabağ kəstəsi Cıdır düzündə səslənəcək. O qartal onların ruhları idi. Çubuğu mən o gün ilk dəfə orada istifadə elədim. Profil. Bazar günü saat 20:30-da Real TV-də.